Xəbər verdiyimiz kimi Bakıda yerləşən Mehnur Rehabilitasiya Mərkəzində az yaşlı uşaqlara işgəncə verilməsi ilə bağlı görüntülər yayılıb. Qaynar info sözü gedən mərkəzlə bağlı araşdırma aparıb. Məlum olub ki, Mehnur Rehabilitasiya Mərkəzinin rəhbəri defektoloq logoped Nuranə Hacızadədir. Nuranə Hacızadə bu mərkəzin adını Mahirə və Nuranə adının birləşməsindən götürüb. Mahirə Nuranə Hacızadənin anasıdır. Mərkəzin açılışı 2018-ci ilin yanvar ayında baş tutub. Məşhurlar açılış mərasimində iştirak edib. Nuranə Hacızadə mərkəzin açılışından sonra defektoloq logoped kimi daha da məşhurlaşıb. O bir sıra televiziya kanallarında da çıxışlar edib. Əslən Naxçıvanlı olan Nuranə Hacızadənin anasının yüksək vəzifədə çalışdığı deyilir.